Torpağa su qarşısa palçıq, qan qarşısa vətən olar. Bildiyimiz kimi deməli 12 iyul günorta radələndə yenə də ermənilər əvvəlki kimi Azərbaycan deməli sərhədlərində təxribatlar törətdilər ki, düşmən də çox az müddətdə deməli cavab atəşi ilə susturuldu və çoxlu itki baş verdi. Bu birinci dəfə deyil, ermənilər deməli lap əvvəldən Azərbaycan torpaqlarına Dağlıq Qarabağa təxribatlar törətmişdilər. Nəticəsində bizim torpağımızı Dağlıq Qarabağa işğal elədilər və işğal olunandan sonra da belə deyəcək onların 94-cü ildən sonra, yəni atəşkəs dayandıqdan sonra da bir çox təxribatlar olmuşdu ki, onun da düşmən layiqınca cavab verilmişdi. Və axırıncı illərdə də aprel döyüşləri göstərdi ki, Azərbaycan ordusu nə qədər güclüdür. 2016-cı ildə baş verən döyüşlərdə və elə Lələtəpə yüksəliyinin də alınması buna bariz nümunədir ki, yəni Azərbaycan ordusu öz gücünü göstərmişdi. Deməli, Tozda baş verən bu döyüşlər nəticəsində də yenə də Azərbaycan ordusu öz sözünü dedi. Şəhidlərimiz var, bu da onu göstərir ki, torpaq var. Deməli, torpaq uğrunda ölən varsa da vətən var. Bizim yaşadığımız pis günlərə aid mənim müəllimim, baş dövlət müəllimi olan Taktıqov Haqverdi bir şeiri var. Haqverdi müəllimim könüllü əsgərlərə ithaf etmişdir bu şeirində. Azərbaycan oğlu könüllü əsgər. Ailəni işi, dərsi atdılar, ordu yaratdılar, silah tapdılar. Qardaş itirdilər, qan axıtdılar. Azərbaycan oğlu könüllü əsgər. Min rəhmət edirəm ölənimizə. Tanrı məğlubiyyət verməsin sizə. Vaxt olsun, nər kimi girsin döyüşə. Azərbaycan oğlu könüllü əsgər. Bu döyüş olmasın əvvəlkilər tək. Döyüşün nizamlı məqsədli edək. Qələbə sevincin 100% bilək. Azərbaycan oğlu könüllü əsgər. Xalqımız inanır o gün gələcək. Həqiqi siyasət hökmü verəcək. Qələbə əmrini özü verəcək. Azərbaycan oğlu könüllü əsgər. Vətən uğrunda ölən şəhidlərimizi bir dəqiqəli sükutla yad edək. Bilirəm. Gözlədiyin kimi gəlmədim. Anam. Heç sən də gözlədiyim kimi qarşılamadın. Gülmədin. Öpmədin. Sarılmadın. Amma nə yalan deyim. Tabutuma sarılı bağlayanda sanki elə həmin an ruhum bədənimdən çıxdı. Bayrağa toxunma. Qoy o dalğalansın. Məni öz örpəyinə bükana, ətri mənə yoldaş olsun. Atama da de, üzülməsin. Şəhid ataları nə qədər məğrur olsalar da, tək qalanda ağlayırlar. Göz yaşları gözlərindən səssiz axır. De arxamca doyunca baxsın. Axı bütün şəhid ataları eyni cür baxır. Vətən, vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Dostlar, çalışaq ki, sosial şəbəkədə gördüyümüz videoları yəni paylaşmayaq. Gördüksə də onlar deyək ki, paylaşmayın sizdə. Çünki hərbi sir olaraq düşmənə hərbi sir verə bilərik. Həm də gördüyümüzü dəqiq olmaya da bilər. Çünki bəzi videolar 2008. Losing time, I'm fading fast. I just wanna make it last. Try to let go of the past. I close my eyes, embrace the blast. Sleepless nights and headache stack. Restlessness to hell and back. What's my purpose? What do I grab? A slippery surface, a heart attack. And sometimes you just gotta believe there's something that'll give you relief. There's something that'll have what you need. What you mean? We're broken, it's
tragic. We're not all elastic, but maybe there's magic. Believe you could have it. And I know of sadness, the anxious and panic, the infinite vastness of all that.